Dilavar Şadlıq Sarayı yeni tərtibatda sizlərin qarşısında. Hər zamanki kimi bu mövsümdə də təəccübləndirən Dilavarda yeni sürprizlər. Yenilənmiş zikarat salı Dilavar Şadlıq Sarayı sizlərə geniş, rahat və müasir işıqlandırma sistemləri ilə bəzədilmiş 300 nəfərdən 550 nəfərədək bəyaz sal. 120 nəfərdən 300 nəfərə qədər VIP zalı ilə sizləri gözləyir. Yeni hissləri, yeni duyğuları Dilavarda yaşayın. İllər keçsə də dəyişilməz ünvanda. Dilavar, yeri var.